Azərbaycanın unudulmaz bəstəkarı, SSR Xalq Artisti Rauf Hacıyevin 100 yaşı tamam oldu. Ötən gün onu sevənlər Rauf Hacıyevin Fəxri Xiyabanda Qəbrüstü abidəsini ziyarət ediblər. Bəstəkarın ailə üzvləri, Mədəniyyət Nazirliyinin nümayəndələri və 15 nömrəli musiqi məktəbinin kollektivi böyük sənətkara öz ehtiramlarını bildiriblər. Ziyarət zamanı Rauf Hacıyevin keçdiyi həyat yolundan da bəhs olunub. Bəstəkarın adını daşıyan 15 nömrəli musiqi məktəbinin direktoru Sevil Hacıyeva, bəstəkar Rauf Hacıyevin Azərbaycan Sovet Respublikasının Mədəniyyət Naziri olduğu dövrlərdə mədəni həyatımıza verdiyi töhfələri dilə gətirib. Həmçinin Rauf Hacıyevin Əlcəzardakı fəaliyyətinə toxunaraq orada musiqi tarixinə verdiyi töhfələrə, Əlcəzarın ilk peşəkar milli musiqiçi kadrlarının hazırlanmasına köməkli göstərməsinə diqqət çəkib. Azərbaycanda ilk xalça muzeyinin yaradılması, mahnı teatrının yaradılması, Azərbaycan Dövlət Xor Kapellasının yaradılması bəstəkarın adı ilə bağlıdır. Və uzun illər Rauf Sultanoğlu Hacıyev Əlcəzairdə çalışmışdı. Əlcəzair Milli Konservatoriyasında müəllim kimi fəaliyyət göstərmişdir və profesional musiqi təhsili sisteminin yaradılmasında çox böyük xidmətləri olmuşdu bu ölkədə. Və üç böyük akademiya, musiqi, teatr, rəqs akademiyasını yaratmışdır. Bəstəkarın ailə üzvləri adından çıxış edən nəvəsi, saksafon ifaçısı İradə Abbaslı Rauf Hacıyevin xatirəsinin yad edilməsi və 100 illik yubileyinin keçirilməsi münasibəti ilə sərəncam imzalayan Azərbaycan Prezidenti İlham Əliyevə təşəkkür edib. Babasının həyat yolu ilə fəxr etdiyini bildirib. Rauf Hacıyev, Azərbaycan Respublikasının xalq artisti, SSR xalq artisti, 7 il mədəniyyət naziri çalışıb, filarmoniya direktoru işləyib, çalışıb. Azərbaycan dövləti üçün, Azərbaycan xalqı üçün böyük xidmətləri olub. Mən fəxr edirəm ki, mən Rauf Hacıyevin nəvəsiyəm və onun işini davamçısıyam. Digər ziyarətçilər də bəstəkar haqqında ürək sözlərini səsləndiriblər. Ölməz Rauf Hacıyev musiqilərinin bənzərsizliyi və icazkarlığından danışıblar. Xatırladaq ki, Rauf Sultanoğlu Hacıyev 1922-ci ilin may ayının 15-də Bakı şəhərində anadan olub. 3 yaşına dək gözləri görməyib. Sonradan isə görmə qabiliyyəti açılıb. Ona Həsən bəy Zərdabinin ailə qurmayan qızı Qərib Sultan xanım Məlikova 4 yaşından övladlığa götürüb. Bəstəkarlıq sahəsində formalaşmasında isə Üzeyir Hacıbəyovun mühüm rolu olub. Onun çoxlu mahnı və 7 operettası var. 15-ə qədər filmə musiqi bəstələyib. Qeyd edək ki, Rauf Hacıyev 1995-ci ilin fevralın 19-unda 73 yaşında Bakıda vəfat edib və 1-ci Fəxri Xiyabanda dəfn olunub. Leyla Şah, Rəşad Orucuoğlu, Bizim Media.